Bir xəbər bir şərh xəbər verir ki, qəlbi vətən və xalq ateşi ilə qovrulan, ən dəyərli şeyi olan canından keçməyə hazır olan igidlərimizdən biri də Teymur Rəsulov adlı gənc idi. Bəlkə də çoxlarından fərqli olaraq, yüksək intellekti, yaxşı imkanı, perspektivli işi, göz qamaşdırıcı karyerası olan bu cavan üçün ilk baxışda həyat çox dəyərli olmalı idi və ölmək üçün heç bir səbəb olmamalı idi. Lakin ölüm elə onda dəyərli olur ki, qurban verəcəyin, itirəcəyin çox şeylərin var. Sıradan və adi həyatın sərhədlərindən kənara çıxa bilən şəhid Teymur Rəsulovun kitabının təqdimatı keçirilib. Özünə seçdiyi Teymur Turan təxəllüsü ilə yazdığı yazı və şeirlərin toplandığı bu əsəri şəhidin canını fəda etdiyi cəmiyyətə ikinci ərmağanı da hesab etmək olar. Kitabda onu tanıyan insanların maraqlı xatirələri, Teymur barədə fikirləri də yer alır. Qürub vaxtı adlanan kitabın mənəvi fəzasının və nurunun təsirinə yığılan yüzlərcə qonaq üçün kəskin isti və bürkü mani olmayıb. Tədbir öncə film ilə başlayıb. Teymurun Vətən müharibəsi başlanan gün yazdığı məqaləsi əsasında hazırlanan sözü gedən filmi maraqla izləyən iştirakçılar daha sonra çıxışları dinləyiblər. Tədbirin qonaqları arasında ən müxtəlif sahələrə aid olan ictimai şəxslər olubdur. Şəhidin işlədiyi Norm şirkətinin baş icraçı direktoru Henning Sassi öz çıxışında Teymurun xatirəsini ehtiramla yad edib və bütün gənclərə nümunə ola biləcək insani keyfiyyətlərindən danışıb. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru Mustafa Babanlı universitetin şəhid və qazi məzunları barədə danışıb. Teymur Rəsulovun fəxr mənbəyi olduğunu qeyd edib. Ədəbiyyatşünas yazar Mail Yaqub isə şəhidliyin və fədakarlığın önəmindən bəhs edib. Tədbirdə çıxış edən Polad Həşimovun anası Səmayə Həşimova cəmiyyətin və xüsusən dövlətin qazilərə yüksək dəyər verməli olduğunu vurğulayıb. Azərbaycan Yüksəliş Partiyası rəhbəri Anar Əsədli, şəhidin yaxını, sosioloq Sahib Altay, şair publisist Arif Buzovnalı, Azərbaycan İlahiyyat İnstitutunun kafedra müdürü Əhməd Niyazov, teoloq Vüqar Səmədov, həmçinin şəhidin döyüş yoldaşları, ibtidai sinif müəllimi söz alaraq fikirlərini, ürək sözlərini ifadə ediblər. Tədbirdə iştirak edən deputat Aydın Hüseynov, şəhidin kitabının və onun barədə hazırlanan filmin estetik məziyyətlərindən danışıb. Sonda səhnəyə çağırılan filosof Yunis Dürüst çıxışında şəhid Teymurun digərlərindən fərqli olaraq canlı, diri olduğundan insanlara müsbət təsirinin, effektinin davam etdiyindən bəhs edib və sözlərini "Şəhidin qanı yerə tökülmür, cəmiyyətin damarlarına axır" frazası ilə bitirib.